Bayram Nurlu nişan qabağı qarpızdan zəhərləndi. Məlumata keçməmişdən öncə kanala abunə olmağı unutmayın. Sosial şəbəkə fenomeni Bayram Nurlu zəhərlənib. Bu haqqda danışan Bayram özünü çox pis hiss etdiyini deyib. Mədəmi də yuyublar. Hələ də özümə gələ bilməmişəm. Çox pisəm. Restoranda dincəlirdim. Masama hər şey gətirdilər. On qarpız kəsdilər mənim üçün. Heç ürəyimdən qarpız keçmirdi. Nə qədər istəmirəm desəm də, dedilər bizim restorana gəldiyiniz üçün sizin şərəfinizə kəsirik. Məcbur qalıb yedim. Ürəyimə danmışdı. Bayram həmçinin gözə nəzərə inandığını da açıqlayıb. Nişan öncəsi çoxlu xəbərlər yayıldı. Bəziləri qayınatamın mənə sevgisini, qayğı və diqqətini sanki qısqandı. Gözə nəzərə gəlmişəm bəlkədə.